Azərbaycan Birləşmiş Ərəb Əmirlikləri Hökumət İnvestisiyası və Rəqabətlik Forumu keçirilib. Tədbir Prezident yanında Vətəndaşlara Xidmət və Sosial İnnovasiyalar üzrə Dövlət Agentliyinin və Birləşmiş Ərəb Əmirliklərinin Kabinet İşləri Nazirliyinin birgə təşkilatçılığı ilə reallaşıb. Milli lider Heydər Əliyevin 100 illiyinə həsr olunan forum yeni idarə etmə erasının başlanğıcı, dövlət xidməti, rəqabətlilik və davamlı inkişaf üzrə əlaqələrin tədqiq edilməsi mövzusunda baş tutub. Toplantıda yerli qurumların, özəl şirkətlərin və ölkəmizdə akreditə olunan diplomatik nümayəndəliklərin 200-dən çox əməkdaşı iştirak edib. Azərbaycan istər dövlət idarəetmə sahəsində, istər dövlət xidmətləri sahəsində müasir texnologiyaların, innovasiyaların tətbiq olduğu, geniş tətbiq olunduğu bir ölkədir. Cənab Prezidentin tapşırığı ilə bu sahədə ciddi işlər gedir. Yəni bunlardan biri də asan xidmət özüdür bir konsepsiya olaraq. Birləşmiş Ərəb Əmirliyi bu sahədə kifayət qədər inkişaf etmiş, öz modelləri olan, öz həlləri olan bir ölkədir və bu iki ölkə arasında geniş təcrübə mübadiləsinin aparılması, fikir mübadiləsinin aparılması və Azərbaycanın asan modelinin Birləşmiş Ərəb Əmirliyində və onların hökumət akselerasiya proqramı və digər innovativ həllərinin Azərbaycanda tətbiqi ilə bağlı geniş fikir mübadiləsi və razılıqlar əldə olundu. Azərbaycanda asan xidmətin rolu dünyada ən yüksək qiymətə layiq görülüb. Asan xidmətin gördüyü təcrübələrdən biz də səmərəli şəkildə istifadə edirik. Bununla yanaşı, Birləşmiş Ərəb Əmirliyində çox yüksək təcrübəli ekspertlər var ki, onlar da Azərbaycanla birgə əməkdaşlığa hazırdılar. Bu sada çatdıracaqlarımız bu qədər. Saatın tamamında